Allah'ın Resulü Peygamber buyurdu, ey Ali, Cebrail, Allah'ın meleği, istiyor ki 7 hususiyete göre insan olaydı. Biz adeten melek olmak istiyoruz ama melek ise insan olmak istiyor 7 hususiyete göre. Görün Allah bize ne büyük azamet, ne büyük megam verip insan öz kadrini bilmir. İnsan özüne değer verebilmir. İnsan özüne değer vererse, insan özüne kıymet vererse melekten üstün olar. Eğer insan özünü değersiz ederse o melekten de aşağı olar. Cebrail, o Cebrail ki Allah'la peygamber arasında vahyi çattıran bir melek, ey Resulallah, ben Adem insan olmak istiyorum. 7 hususiyete göre hansılardı, bir neçə dəqiqədən sonra sizə mən inşallah onu oxuyacağam. Birincisi, vahiyyəs-salah fil-cəma'a, cemaat namazında olmaq. Siz bilirsiniz ki, mələklərdə cəmiyyət namazları, cemaat namazları yox. Amma insan olaraq cemaat namazı, hatta hadislerde qeyd olunur ki, kasıbların həcci cemaat namazına, cümə namazına getməkdir. Yani bu fəziləti insanlar elden bırakmamalıdır. Ama təəssüflər olsun ki, bazı insanlar evleri məscidin yanındadır. Azan səsi gələndə narahat olur. Mən bunu şəxsən görmüşəm və bunu bir qism insanlara şamil edirəm. Məscidin yanında evləri var, azan səsindən narahat olarlar. Bir qism insanlar məscidin yanında olarlar, Allah evinə gəlməzlər. Amma elə toplu insanlar var ki, əksər insanlar var ki, uzaq məsafələrdən qət edərək, yolu qət edərək Allah evinə gəlir, məsciddə insanlarla toplum şəkildə namaz qılır, xoş olsun o kəslərin halına. Ve herkes bunu bilmelidir ki, cemaat namazının çok büyük fəziləti var. Hatta Cebrail peygamberden temenni edir ki, kaş ki ben de insan olaydım, cemaat namazında iştirak edeydim. İkincisi, ve mücalesetül ulema, alimlerin meclisinde, din alimler, dünyevi alimler, farkı yok. Eğer bir alim öz elmiyle etrafına, yakınlarına ışık saça bilirse, nur bəxş edə bilirse, tabii ki bu alimdir. Alimlerin meclisinde oturmak, kaş ki insan olaydım, Cebrail, Allah'ın meleği buyurur, kaş ben de insan olaydım, alimlerin meclisinde oturup, alimlerin söhbətine kulak asardım. Çünkü hadislerde qeyd olunur ki, bir neçə insanlar, onlar müəyyən yerlerde ömrü uzanar. Ömrün uzanmasına səbəb olar. Biri de alimlerin məclisində elmi söhbətlərə qulaq asmaq. Bax, belə bir məclis canlı. Evinizdə oturmuşsunuz, iftarı gözləyirsiniz və burada canlı olarak herkesin evindeyim, danışıram. İnşallah ümid edirəm, sizin ömrünüzün bərəkəti olar. Ömrünüzdən yazılmaz, yalnız xoşbəxt anlar yazılar. Üçüncü, və sülh beyni ithneyn, iki nəfər arasında küsülüləri barışdırmaq. Nə qədər savabı var, iki nəfər bir-biriylə mübahisə edir, onların arasına girin, onlarla sülh yaradın, onlarla səmimiyyət yaradın, küsülülər olmaz. Çünki dinimiz küsülüyün əleyhinədir. Hədislərdə qeyd olunur ki, bir ipək yaylıq qədər, əgər o ipək yaylıq istanıb və onu hava şəraitində quruyana qədər bir mümin, bir müsəlman, bir inanclı bir-biri ilə danışmazsa, onların küslükləri qalarsa, onlara müsəlman demək olmaz. Müsəlman bir-birindən küsməməli, bir-birinə həmdəm olmalı, aralarında olan mübahisiyə son qoymalı və yaxşılıqla bitirməlidir. Dördüncüsü, və ikramül yetim, yetimə hörmət. Cebrail, Allah'ın meleği buyurur, kəş mən insan olaydım, yetim görəndə onun başına əl çəkəydim, ona nəvaziş edəydim,
ona hoş sözler diyeydim. Beşincisi, ve iyadatil marid, xəstiyə baş çəkmək. Hədislərdə qeyd olunur ki, hər kim xəstənin yanına gedərsə, xəstiyə baş çəkərsə, ona xoş gördüm, xoş gəldin və xoş sözlər deyərsənsə, Allah Teala sənin günahlarını bağışlayar, Allah Teala o xəstənin yanına getməli ilə günahlar nə qədər varsa aradan gedər və ömrün bərəkətli olar. Altıncısı və təşiyul cənazə. Bir nəfərin doğması, dünyasını dəyişər, insanlar toplum şəkildə cənazə namazlarında iştirak edərlər. Ən böyük savabdır cənazə namazında və bir nəfərin dünyadan getməsini yad etdiyin zaman, bir nəfər dünyadan gedəndə onu gedib başa çəkmək, onu yada salmaq, onun qəminə şərik olmaq ən böyük fəzilətdir və ən nəhayət və səqyul ma fil həc. Həc zamanında hacılara, Minada, Müzdəlifədə su paylamaq. Bu çox önəmli nöqtələrdəndir və önəmli məqamlardandır. Baxın, Allahın mələyi həsəd aparır ki, kaş mən insan olaydım bu xüsusiyyətlərə görə. O xüsusiyyətlər ki, mən qeyd elədim, 7 xüsusiyyət, kaş ki, bizdə də olaydı.